Salam hər kəsə. Bugün keçirilən 11-lərin OTK sınavına düşən belə bir sualın həllinə baxaq. Sualda bizə deyilir ki, həcmi 288 pi olan kürənin səthinin sahəsini tapın. Demək, ilk öncə həcm 288 pi verilibsə, onun həcm düsturunu yazmalıyam. Bu isə 3/4 pi r kubuna bərabərdir. Bərabər eləyərəm 288 piyə və pi'lər ixtisar gedər. Hər iki tərəfini bu 3'ə vursam, 4r kubu bərabərdir. 3 vur 288 alınır. 4 ilə də 288 gedər, qalar 72 və r kubu bərabərdir. 3 vur 72, 216. Buradan isə radiusu taparam, 6. Bizə səthinin sahəsi deyir. Səthinin sahəsi isə 4 pi r kvadrat ilə hesablanır. 4 vur, pi vur, r'in yerinə 6 yazsam və kvadrata yüksəltsəm 36 verər. 36'ın 4'ə vuraram 144. Yanına da pi yazaram 144 pi. Doğru cavab D variantı.